Mikrofon vardı de orada götürün Alim Bey. Alim Bey buyurun. Eğer bir ata övladının xoşbəxtliyinə mane olmak istəyirsə, xoşbəxtliyə engel getirirsə, mən veriş başlayana deyirəm, axıra kimi bu kardeşi müdafiə edəcəm, yanındayım, axıra kimi. Ama xanım idare edir deyirlər dünəndən. Arifə xanım da var idi, yadınıza gəlir mi? Orada da axıra kimi mən müdafiə elədim, kürəkənlə indi də normal yaşayır. Yəni axıra kimi də bu oğlanı müdafiə edəcəm, axıra qədər. Baxmaraq ki, hansı hallardır, müdafiə edəcəm. Əgər bir ata götürüb gedən bir oğulu necə müdafiə eləmək olar? Əgər ata ona mane olursa, ata xoşbəxtliyinə mane olursa, mən nə eləməlidir o? Deyir, 18 yaşı var, müstəqil həyatını yaşamalıdır. Valideyn müdaxilə. Və hörmətli professorumuza mən bir dəfə sual verdim. Yəni, zadəqən bir ailəsindən, zadəqən bir ailəyə ailə həyatı qurub getmişsiniz. Ailə bizi necə qoruyub saxladınız? Deyir, mən günlərlə otururdum aylarla ki, görüm qaynanam mənə nə vaxt deyəcək ki, mən anam üçün darıxıram, mənə aparsınlar, getsinlər, anamı görüm. Bəli. Artıq burada ailə tendemi başqaydı, ziyalılıq, kübarlıq. Ancaq burada əgər ata övladın xoşbəxtliyinə mane olursa, neyin eməlidir isə xoşbəxt yaşamalıdır. Artıq 18 yaşı var, müstəqil ailə həyatı qurub yaşayır. Qoy öz xanımınla xoşbəxt olsun, övlad da var. Hə, Anar. Hə, Məhvət xan. Üzr istəyirəm. Kənan, atanla mübahisə və... Tali. Tali, münaqişə və mübahisə nəyin üstündədir, oğlum? Ver, qız. Demədim bu suala cavab. Telefonu ver, qoy, Tali... Telefonu götür, yığ, yeti bas, götür. Ay, oğlum, nədən atanla bu qədər gərginlisiniz? Aranızda bu boyda mübahisə nədəndir? Heç nə üstə, heç nə üstə. Oturub durur dava, oturub durur dava. Kimlə dava eləyir? Yoldaşımla. Yoldaşınla? Bəli. Anan var mı? Var. Hamı da bir-birinin tərəfini saxlayırlar. Anan atan tərəfini saxlayır? Bəli. Atan da ananın tərəfini saxlayır. Oğul, bir oğul atanın güzgüsüdür. Hər baxanda orada özünü görür. Sən onun artıq atam olacaqsan ki. O yaşlanıb, o artıq müəyyən pilliyə gəlib çıxıb, səni böyüdənə qədər yıxılıb durub. Kim kimə nə yaşadırsa, Talih, sənin adı Nigardır, Nigar. Sən onları yaşamadan, qucağında bir körpə ilə girdin, gördüm. Onları yaşamadan bu dünyadan gedə bilməzsiniz. Onların səhvi də ola bilər, düzgün olmayan addımları da ola bilər. Siz gənc və ləhövsələlisiniz. Mən bircə dənə söz eşitdim ki, dünən atana buradan çox sərt cavab vermişsən. Ana uşağa bəzən qarğıyır, bəzən vurur, heç ki sonra bir əhəmiyyət vermir. Amma ata bir dəfə deysə, haqqım halalım olmasa, həyatı boyu sən çörək tapa bilməzsən. Bunu heç unutma. Hansı valideyn, ən pis valideyn belə oğlundan ayağına daş dəyməyə razı olmaz. Sən onun arxasısan, dirəyisən. Qızım, gəlin olmaq o demək deyil ki, sən valideynlərinlə belə münasibətin olub bu atanla, ananla. Xeyr. Çox sevmirsən də onları. Vali. O da 9 ay o yükü daşıyıb, onun anası da. Bir il qucağında daşıyıb, 3 il onun ağzında yeməyi daşıyıb, ömrü boyda qəlbində daşıyıb. Necə ola bilir ki, sənin valideyninlə onun valideyni fərqli olsun? Səhvi ola bilər, səbirsiz nəyisə deyə bilər, hansısa hərəkəti sənə xoş gəlməyə bilər. Qızım, hər şey səbirlə olar. Yəni, hansı hərəkət? Yəni, bir dəfə oldu, iki dəfə oldu, hələ oldu, sustu. O, indi qocağımdakı körpə, o məni güclə aparıb bağışlayın, aborta gedir saldırır. Niyə? Bir dənə uşağımı öldürdü, ikincisidir, aparıb öldürür. Niyə? Bir dəqiqə qulaq as. Siz ata ilə bir evdə yaşayırsınız. Ata ilə bir evdə yaşayırsınız. Yaşayırdılar. Bir yerdə yaşayırdınız. İndi çıxmısınız mı oradan? Anası elə gedib indi. Sən anangildə yaşayırsan. Oğlan da qaynana gildə. Ay qızım, sən bu tələbi yoldaşına yönəldə bilərsən ki, mən müstəqil yaşamaq istəyirəm, aradan pərdə... Qoymur, qoymur. Neyini? Sən qoymur, o başını salır aşağı, dinə bilmir ona. Heç nə demir. Heç nə deyə bilmir. O kişidir də, istəsə arvadını haraysa aparar, o deyir ki... Mən necə istəyirəm? Qızım, ayrı yaşayında, gedin özünüzə ev eləyin, eşi eləyin, mən nə deyirəm, versin mənim şeyimi, mən də gedim özümü bir dənə yuva eləyim. Qızılarını istəyir. Mən ondan heç nə istəmirəm. Mənim şeylərimi bir dənə alıb versin. Qızını kim almışdı? Qaynata. Niyə verməlidir sənə? Vermir. Verməyəcək. Çünki sən ona layiq deyilsən.
Çox qaynatanız ısrarla eləyir ki, tələb eləyir ki, dünyaya övlad gətirməyəsin. Bəli, bəli. Yəni abort məsələsi var. O üstə dava düşüb. O üstə dava düşüb bizi. Xeyr, onun bir övladın dünyasını dəyişib. Anar, buyur. Amil bəy, bir gün bir kətdə bir kişi hamı çox hörmət edirmiş. Və görürlər ki, artıq evdə gəl, Nagil müəllim, gəlin. Evdə də hamı çox hörmətlə yanaşır. Və bir gün bir nurani kişi soruşur ki, bəs necə olur ki, sizin bu hörmət başlayır? Deyir, ilk öncə olaraq uşaqlarım olan vaxtlar, yoldaşım gəndə uşaqlarım deyir ki, qalxın, atanız gəlir. Və sonra qonşular bu münasibəti gördü və belə-belə kəndə yalıyor. Şeyh Şamil. Hörmət, bəli, hörmət eləmə başladı. İndi, qardaş, sən Şeyh Şamil olub o kişi. Atava hörmət eləməsən, gələcəkdə övladın da sənə hörmət eləməyəcəkdir və bir müddət sonra yoldaşın da sənə hörmət eləməyəcəkdir. Hörmət görməyəcəksən. Bəli, onu görəcək.